Bu yakınlarda Bulgaristan'da geçirilmiş Avrupa Çempiyonatı'nda genç güreşçilerimiz ülkemizi layıkıyla temsil ederek büyük uğura imza attılar. 16 medal kazanıldı, onlardan 7'si kızıl medal. Bu çok büyük naliyettir. Hususiyle nazar almalıyız ki komanda hesabında bizim komandamız birinci yere layık görülmüştür. Bu münasibetle ilk növbədə idmançıları və onların məşqçilərini, Güləş Federasiyasını təbrik edirəm. Bu bir də onu göstərir ki, Azərbaycanda idman uğurlu inkişaf edir, Azərbaycan idman dövlətidir. Və həm böyüklər, həm gənclər arasında keçirilmiş beynəlxalq yarışlarda bizim idmançılarımız öz gücünü, dövlətimizin qüdrətini nümayiş etdirirlər. Mən bilirəm ki, bütün idman növlərində, o cümlədən güləş idman növündə ildən ilə rəqabət artır. Müxtəlif ölkələrdə güclü idmançılar üzə çıxır və artan rəqabət şəraitində Avropada birinci olmaq əlbəttə ki, böyük nailiyyətdir. 7 dəfə dövlət himnimiz səsləndirildi və əlbəttə ki, həm idmançılar, həm idman mütəxəssisləri, bütün Azərbaycan vətəndaşları böyük qürur hissi ilə bu qələbəni qarşılayıblar. Güləş Azərbaycanda bütün idman növləri arasında xüsusi yerə malikdir. Güləş bizim milli idman növümüzdür və bütün dövrlərdə güclü güləşçilərimiz olubdur. Həm Sovet dövründə və xüsusilə müstəqillik dövründə və bizim güləşçilərimiz Azərbaycanı müxtəlif yarışlarda ləyaqətlə təmsil ediblər. Bizim bir çox Olimpiya, Dünya, Avropa çempionlarımız var. Və əlbəttə ki, güləşin ənənələri Azərbaycanda kifayət qədər güclüdür. Yaşadam ki, indi gənc nəsil bu ənənələri davam etdirir. Əminəm ki, bu yaxınlarda medallar qazanmış idmançılar arasında gələcəyin Avropa, dünya və Olimpiya çempionları olacaqlar. Və bax, bu nəsildən nəsilə keçən bu təcrübə, bilik, səriştə əminəm ki, Azərbaycanın bundan sonra da dünya miqyasında aparıcı güləş ölkələrinin birinə çevirəcəkdir. Hər halda Avropada gənclər arasında biz birinciyik və mənə verilən məlumata görə çempionatda 34 ölkə iştirak edirdi və bunu nəzərə alaraq bir daha qeyd etmək istəyirəm ki, bu doğrudan da böyük nailiyyətdir və əlbəttə bütün bu amilləri nəzərə alaraq bugün mən sizi dəvət eləmişəm ki, şəxsən özüm sizi təbrik edim və ümidvar olduğumu bildirim ki, gələcəkdə də siz eyni əzmkarlıqla ölkəmizi ləyaqətlə təmsil edəcəksiniz. Son vaxtlar Güləş Federasiyasında gedən proseslər narahatlıq doğururdu və durğunluq hiss olunurdu. Güləş Federasiyasında idarə etmə mexanizmi zəifləmişdi. Faktiki olaraq öz başınalıq hökm sürürdü və əlbəttə ki, bu nəticələrə də mənfi təsir göstərmişdir. Bu təbiidir. Ona görə Güləş Federasiyasının rəhbərliyinin dəyişdirilməsi zəruri idi. Bu baş verdi və əminəm ki, federasiya indi həm bütün buraxılmış nöqsanları aradan qaldıracaq, vəziyyəti təhlil edəcək. Mənə məlumat verilir ki, artıq bu işlərə start verildi. Və əlbəttə ki, idmançılara, həm gənclərə, həm böyüklər arasında çıxış edən idmançılara lazımi şərait yaradacaqdır. Mən Milli Olimpiya Komitəsinin prezidenti vəzifəsinə ilk seçildiyimdə məhz bu vəzifəni qoydum ki, biz idmançılara şərait yaradmalıyıq, onlardan isə nəticə gözləməliyik. Ona görə bax, bu iki əsas faktor, iki amil bizim böyük uğurlarımızın
əsasını təşkil edirdi. Ona görə əminəm ki, Güləş Federasiyası Gənclər və İdman Nazirliyi ilə birlikdə məşqçilərlə birlikdə düzgün addımların atılmasına nail olacaq və bugünkü qələbəni mən bax bu görülən işlərin ilk təzəhürlərindən biri kimi qəbul edirəm. Bizim idmançılar uzun illər Azərbaycanı dünyada təbliğ edirlər. Mən dəfələrlə idman ictimaiyyəti ilə görüşlər əsnasında deyirdim ki, idman bizim dövlət siyasətimizdir və idman hər bir ölkənin qüdrətini əks etdirir. Çünki əgər beynəlxalq yarışlarda, olimpiya oyunlarında ölkələrin reytinqlərinə nəzər salsaq, görərik ki, adətən inkişaf etmiş ölkələrin nümayəndələri daha da böyük uğurlar qazanır. Bu da təbiidir, çünki həm təlim məşq toplanışlarının keçirilməsi, ümumiyyətcə hazırlıq işlərin qurulması, iqtisadi baza, bütün bu faktorlar, amillər önəmli rol oynayır və dövlət siyasəti burada əlbəttə ki, aparıcı məsələdir. Və Azərbaycan bu ölkələrin sırasındadır. Biz nəinki iqtisadi və digər sahələrdə, biz idman sahəsində də qabaqçıl ölkələrin sırasındayıq və bu liderliyi qorumalıyıq. Və təsadüfi deyil ki, beynəlxalq idman qurumları Azərbaycana çox böyük rəğbətlə yanaşırlar. Belə olmasaydı, Azərbaycanda iki dünya səviyyəli tədbir keçirilməzdi. Həm Avropa oyunları, həm İslam həmrəliyi oyunları. Bir ölkədə, bir şəhərdə cəmi iki il ərzində iki böyük tədbirin keçirilməsi beynəlxalq idman İctimaiyyətinin, federasiyaların bizə olan münasibətin əlamətidir. Və biz bu yarışları yüksək səviyyədə keçirdik və idmançılarımız bizi sevindirdilər. Bizim beynəlxalq idman qurumları ilə Beynəlxalq Olimpiya Komitəsi, Avropa Olimpiya Komitələri ilə sıx əlaqələrimiz var. Beynəlxalq federasiyalarla sıx əlaqələrimiz var və bu əlaqələr əlbəttə ki, Azərbaycanda idman siyasətinin düzgün aparılmasında da bizə köməklik göstərir. Və ölkəmizdə keçirilmiş və bundan sonra keçiriləcək idman yarışları da müntəzəm xarakter almalıdır. Çünki ölkəmizin həm imkanları, həm Azərbaycanda qonaqpərvərlik, idman infrastrukturunun mövcudluğu, bütün istənilən idman yarışı biz keçirə bilərik. Məsəl üçün, Avropa oyunlarında 5000-dən çox idmançı iştirak edirdi və onların bir çoxu qeyd edirdi ki, bu oyunlar yay olimpiya oyunlarının səviyyəsində keçirilir. Yəni, bütün bu şəraiti biz yaratmışıq ki, həm idmançılar dövlətimizin şöhrətini həmişə yüksəkliklərdə saxlasınlar, həm də idman kütləvi xarakter alsın. Və Gənclər və İdman Naziri qarşısında, yeni rəhbərlik qarşısında qoyduğum vəzifələrdən biri də məhz budur. İdmanın kütləviliyini təmin etmək və bütün bölgələrdə mövcud infrastrukturdan istifadə etmək. Çünki hər bir bölgədə bizdə müasir olimpiya idman kompleksləri vardır. 50-yə yaxın belə bir kompleks artıq inşa edilib və onlardan səmərəli şəkildə istifadə etməliyik. Seleksiya işi çox düzgün aparılmalıdır. Bölgələrdə, bir çox yerlərdə istedadlı uşaqlar var. Sadəcə olaraq onları düzgün seçmək və idmana, idman bölmələrinə cəlb etmək lazımdır. Və əlbəttə ki, tanınmış idmançılarımızın nümunəsi, olimpiya, dünya, Avropa çempionlarının nümunəsi gənclər üçün də bir stimul olmalıdır. Onlar da bizim tanınmış idmançılar kimi olmağa çalışmalıdırlar. Və bilirəm ki, bizim tanınmış görkəmli idmançılarımız da öz həm idman uğurları ilə, həm də ki, davranışları ilə də nümunə göstərirlər. Və mən çox şadam ki, Azərbaycan idman ictimaiyyəti və bizim idmançılarımız, onların böyük əksəriyyəti həyatda da nümunədirlər.
Ve böyle de olmalıdır. Bir sözle güleş idman növünün perspektiflerini ben çok müsbət qiymətləndirirəm. Əminəm ki, növbəti illərdə həm olimpiya oyunlarında, həm dünya çempionatlarında bizim uğurlarımız kifayət qədər olacaq. Və bir məsələyə də toxunmaq istərdim. Bugün siz qalib gəlmiş ölkəni təmsil edirsiniz. Biz müstəqil ölkə kimi böyük idman yarışlarına qatılanda biz torpaqları işğal edilmiş ölkə kimi çıxış edirdik. Və sübut etməli idik və sübut edirdik ki, bizim gücümüz də var, iradəmiz də var və beynəlxalq idman arenalarında göstərdiyimiz məharət və güc özünü döyüş meydanında da göstərəcək. Hər halda xalqımızın və gənclərimizin vətənpərvərlik ruhunda tərbiyə edilməsində idman amili çox böyük rol oynayırdı. Və mən bunu bilərək çalışırdım ki, bax, vətənpərvərlik hissləri daim gənclərdə yüksək olsun. Və məhz bu vətənpərvərlik hissləri, vətənə olan sevgi, bağlılıq vətən müharibəsində əsas rol oynadı. Bizim əlbəttə ki, güclü ordumuz var, texnikamız, silahlarımız, sursatlarımız, amma qələbəmizi şərtləndirən döyüşçülərin əzmkarlığı vətənə olan bağlılığı idi. Bu da vətənpərvərlikdən irəli gəlir. Və biz uzun illər, 30 ilə yaxın beynəlxalq arenalarda, istər idman, istər siyasi arenalarda məğlub edilmiş ölkə kimi təmsil olunurduq. Bunu etiraf etmək nə qədər ağırdırsa, o qədər də sadədir. Yəni, biz həqiqəti olduğu kimi bilməliyik və deməliyik. Bəli, bu məğlubiyyətin səbəbləri var idi. O vaxt ki, antimilli hakimiyyətin həyənətkarlığı, ordunun olmaması, Ermənistana xarici dövlətlərin göstərdikləri yardımlar, bütün bunlar var idi. Ancaq bu amillər məqlubiyyəti şərtləndirmişdir. Amma həqiqət o idi ki, torpaqlarımız işğal altındaydı və biz sübut etməli idik ki, biz nəyin bahasına olursa olsun torpaqlarımızı işğalçılardan azad edəcəyik və etdik. Və bir də demək istəyirəm, hesab edirəm ki, o cümlədən idman sahəsində əldə edilmiş uğurlar, bayrağımızın qaldırılması, himnimizin səsləndirilməsi vətənpərvərlik hisslərini daha da gücləndirirdi və hər birimizə bir də göstərirdi ki, əgər biz idman yarışlarında düşməni təmsil edən idmançıları məğlub edə biliriksə, döyüş meydanında da mütləq qələbə qazanacaq. Və belə də oldu. Və siz, gənclər, artıq başqa Azərbaycanı təmsil edirsiniz. Siz qalib gəlmiş, müzəffər xalqı təmsil edirsiniz. Və əminəm ki, sizin ürəyinizdə o arenaya çıxanda bu duyğular mütləq olmalıdır. Və təkcə Azərbaycan vətəndaşları yox, bütün dünya azərbaycanlıları bugün özlərini əmin hiss edirlər. Yaşadıkları ölkələrdə Azərbaycan həqiqətlərini çatdıraraq qürur hissi ilə o cümlədən 2-ci Qarabağ müharibəsi haqqında danışırlar. Siz də beynəlxalq yarışlarda əlbəttə ki, müxtəlif ölkələrdə olursunuz və əminəm ki, bəlkə də siz gənclər yox, çünki siz təzə-təzə beynəlxalq yarışlarda iştirak etməyə başlamışsınız, amma böyüklər, məşqçilər, idman mütəxəssisləri mütləq görür ki, Azərbaycana münasibət nə dərəcədə dəyişmişdir. Çünki biz qalib ölkəni, müzəffər xalqı təmsil edirik. Və biz müharibəni ləyaqətlə aparmışıq. Bütün müharibə qanunlarına riayət edərək aparmışıq. Biz mülki əhaliyə qarşı vuruşmamışıq. Biz binaları bombalamamışıq. Biz qəddarlıqla məşğul olmamışıq. Halbuki
halkımızın yüreğinde kisas hissi həmişə var idi. Çünkü bize karşı soyqırımı törədilmişdir. Bize karşı etnik temizleme siyaseti aparılmıştı ermeniler tarafından. Ve kisas hissi mütləq olmalıydı. Ancak ben demiştim ki, biz düşmandan intiqam döyüş meydanında alacağız. Ve bütün dünya, bütün hərbi ekspertler artık bunu dəfələrlə qeyd edirlər ki, Azərbaycan bu müharibəni həm böyük məharətlə, ustalıqla aparıb, qısa müddət ərzində istədiyinə nail olub, həm də ləyaqətlə aparıb. Bütün müharibə qanunlarına riayət edərək və məhz buna görə düşmən tərəfində mülki əhali arasında itkilər 30'dan da az idi. O da məhz ona görə ki, o mülki vətəndaşlar döyüşlərdə iştirak edirdi. Mən bunu xüsusilə qeyd etmək istəyirəm, çünki indi dünyada bir çox yerlərdə müharibələr gedib, gedir və əfsuslar olsun ki, gedəcək və bu gedən müharibələrə tamaşa edərək hesab edirəm ki, həm Azərbaycan xalqı, həm bütün dünya ictimaiyyəti bir daha Azərbaycan xalqının böyüklüyünü və Azərbaycan rəhbərliyinin məsuliyyətini görür. Və əlbəttə ki, idmançılarımız üçün bu əlavə bir stimuldur. Çünki biz ləyaqətli xalqı və böyük hörmətə layiq olan ölkəni təmsil edirik. Və siz idmançılar, bundan sonra, sizdən sonra gələn nəsillər həmişə müzəffər ölkəni təmsil edəcəksiniz. Çünki bizim qələbəmiz əbədidir. Biz Qarabağı düşməndən azad edən xalqıq və o torpaqlarda həyat yaradan, həyat quran xalqıq. Və əlbəttə ki, azad edilmiş torpaqlarda idman inkişaf etməlidir. İndidən biz bu işlərlə məşğul oluruq. Stadionlar, idman kompleksləri və digər idman qurğuları bütün azad edilmiş şəhərlərin baş planlarında da öz əksini tapır. Və indidən Federasiyalar, Gənclər İdman Nazirliyi artıq layihələri təqdim etməlidirlər. Çünki şəhərlərin baş planlarında idman qurğularının yerləşməsi nəzərdə tutulur. Amma bunlar hansı formada olacaq, memarlığı necə olacaq, bunu artıq müvafiq federasiyalar və Gənclər və İdman Nazirliyi təqdim etməlidir. Bir sözlə, əziz dostlar, uşaqlar, məşqçilər, mütəxəssislər, bir daha sizi təbrik edirəm. Sizə yeni uğurlar, yeni qələbələr arzulayıram.